31 yanvar 2023-cü il tarixində Ağcabədi rayon icra hakimiyyəti başçısının Şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin 2022-ci ildə gördüyü işlərin yekunlarına və 2023-cü ildə qarşıda duran vəzifələrə həsr olunmuş hesabat yığıncağı keçirilib. Yaqub Məmmədov adına Ağcabədi rayon mədəniyyət mərkəzində keçirilən yığıncaqda rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, hüquq mühafizə orqanlarının, digər idarə müəssisə və təşkilatlarının rəhbərləri, şəhid ailələrinin üzvləri Vətən müharibəsi iştirakçıları, şəhər sakinləri və fermerlər iştirak edib. Yığıncaq açıq elan edildikdən sonra Ümummilləli lider Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda canını fəda edən vətən oğullarının xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Yığıncağın sədri və katibi seçildikdən sonra məruzə ilə çıxış edən rayon icra hakimətiyyatı başçısının Ağcaqəbədi şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsi Fikrət Allahverdiyev bildirib ki, 2023-cü il mayın 10-da Azərbaycan xalqının ümumilli lideri, müstəqil Azərbaycan dövlətinin qurucusu, görkəmli siyasi və dövlət xadimi Heydər Əliyevin anadan olmasının 100 ili tamam olur. Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Davamlı yüksəliş yolunda inamla irəliləyən müasir Azərbaycan Heydər Əliyevin həyat amalının təntənəsidir. Öz işini yerli icra hakimiyyətləri haqqında əsasnamənin 5-ci maddəsinin tələb və göstərişləri əsasında quraraq üzərinə düşən vəzifələri yerinə yetirməyə çalışdığını qeyd edən məruzəçi 2022-ci ildə şəhər ərazisində görülən işlər haqqında ətraflı məlumat verib. Şəhər daxili küçə yollarına asfalt örtüyünün çəkilməsi ilə bağlı məlumat verilirkən bildirilib ki, şəhərin Şamil Cəmşidov, Qaraq, Sultanbəy, Cəfər Cabbarlı, Mütəllim Mütəllimov, Xəlfərəddin Ənnağı Bünyatov, Əli Muxtarov, Tofiq İsmailov küçələrində asfalt yolun salınması işləri başa çatdırılmışdır. Nərman Nərmanov küçəsində isə bu işlər davam etdirilir. Üzeyir Hacıbəyli, Namiq Abdullayev küçələrinə əlavə olaraq çınqıl örtüklü yol salınmışdır. 2022-ci ildə şəhər küçələrinin işıqlandırılması ilə bağlı problemlərin də aradan qaldırılmasına başladığını qeyd edən Natik məlumat verib ki, Bakı Abatlıq İdarəsi ümumi uzunluğu 56 kilometr olan şəhərimizin daxili küçələrini Ən müasir Philips firmasının işıq plafonları ilə təmin edəcəkdir. Vətən müharibəsində şəhid olmuş döyüşçülərimizin adları verilmiş 7 küçə. Ötən ilin sentyabr ayında şəhid olmuş döyüşçümüzün yaşamış olduğu Qarabağ küçəsi İki şəhid ailəsinin yaşadığı Cəfər Zabbarlı küçəsi də Philips firmasının müasir işıq plafonları ilə təmir edilməsi vurğulanıbdır. Sonra Ağzəbəyədər rayon icra hakimiyyəti başçısının Ağzəbədi şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Mehman Novruzovun inzibati ərazi dairəsi üzrə 2022-ci ildə vətəndaş müraciətlərinin ümumi icra vəziyyəti, təsərrüfat başına uçotun aparılması və elektron sisteminə işlənməsi barədə hesabatı dinlənilib. Məhəmməd Novruzov ötən illər ərzində nümayəndəlik aparatında vətəndaşların müraciətlərinə baxılması, sənədləri ilə aparılan işlər, sakinlərin qəbulunun təşkili ilə bağlı məlumat verib, statistik göstəriciləri açıqlayıb. Məruzə ətrafında Ağcəbədi bələdiyyəsinin sədri müavini Şəmməd Şəmmədov, Ağcəbədi kommunal xidməti və mənzil istismar idarəsinin rəisi Səfər Səfərov, Ağcəbədi su kanal sahəsinin rəisi Nizami Əsədov və digərləri çıxış ediblər. Şəhər sakinlərindən də söz alaraq Ağcəbədi şəhərinin sosial iqtisadi inkişafı ilə bağlı öz fikirlərini söyləyiblər, təkliflərini səsləndiriblər. Yekunda Ağcəbədi rayon icra hakimətinin başçısı Rafil Hüseynov çıxış edib. Yığıncaqda səslənən təkliflər və tənqidi qeydlər nəzərə alınmaqla müvafiq qərar qəbul olunub.